Fəridə Şəkiyevə Nazim qızım. İsmət Dadaşlı Firdovsa oğlu. Yoldaşımı tutublar. Mincəçevir polisləri. Yoldaşım məndən qabaq 5 ay ailəli olub, zaksız, kəbinsiz. Ağır xəstə yatıb ailə qurduqdan sonra. Yoldaşı bunu atıb xəstə vəziyyətdə çıxıb gedib. Gedəndən sonra bir qızı olub. 3 ildir aliment davası edirlər. Aliment qız aliment tələb edir. Bunun zaksı yox, kəbini yox. Bu aliment davası edir. Neçə dəfə məhkəmələrə Şəki Apellyasiya Məhkəməsinə verdilər. Mən onun zaksı kəbini yoldaşıyam. Mən sonra onunla ailə qurmuşam. Mənim yoldaşıma dünənləri həbs cəzası verir. Bir il həbs cəzası qoyublar. Əvvəlki yoldaşı şikayətin geri götürüb. 3 il ərzində yığılan alimentin 800 manatını ödənib 600 manatı qalıb. Amma hakim buna bir il ərzində həbs cəzası qoyub. Deyib ya bir il yatmalıdır, ya da aparın Şəki Apellyasiya Məhkəməsinə verin. Pul ödəyin 1500 manat məhkəməyə. Buraxsınlar. Bu necə qanundur, bu necə dövlətdir? Çox-çox üzr istəyirəm. Mən hamilə qadınam. 6 aylıq qucağımda körpə uşağım var. Bakıda kirayədə qalıram. Mən onun zaksı kəbinli arvadıyam. Qurban olum sizə, mənə bir yol göstərin. Mən neyin əməliyəm? Mən hara yazım? Qalmışam əlatsız vəziyyətdə, körpə uşaq əlimdə. Mən neyin əməliyəm? Bu nətər qanundur? Bu necə dövlətdir? Bu necə... Neyin əməliyəm? Prezident aparatına yazım, hara gedim, miting keçirdim, neyim, hansı şöbəyə gedim. Mincəçevir polisləri bu işə baxmır. Yoldaşım özü qaçqındır, Ağdam qaçqınıdırlar. Biraz kasıbdırlar, biraz imkanları yoxdur. Polis elə deyir, pul. Bu işin axırı olmalıdır ya, yox. Bəs necə qanundur ki, mən onu zaksı kəbinin arvadıyam, mən qalmışam ortalıqda. O tutublar bir il həbis, ya da ki 10 günə, 15 günə 1500 manat pul ödəyin, Şəkiyə verin, buraxsınlar. Özüm də qalmışam, xəstəyəm, boğazımda zobul var, çöpür. Neyiniyim, özümü zəhər içim öldürüm, neyiniyim, nəsə eləyim mən özümə, nətər eləyim. Əlimizdən heç nə, hara gedirsən adama pul oxuyurlar. Bu dövlət, bu qanun harada qaldı?